Bakıda faciəli şəkildə ölən qızlar Nazirliyin əməkdaşının övladlarıdır. Xəzər dənizində vəzifəli şəxsin iki qızı boğularaq ölüb. Hadisə Nardaran qəsəbəsindəki çimərlikdə baş verib. Belə ki, dənizə girmiş 17 yaşlı Aysel və 15 yaşlı Aysun Abdullayevalar boğulub. Onların həyatını xilas etmək mümkün olmayıb. Ölənlərdən birinin meydinin axtarışları davam etdirilir. Məlumata görə, dünyası dəyişən Aysel Abdullayevanın bu il yüksək ballı ali məktəbə qəbul olduğu bildirilir. Boğularaq ölən şəxslər, Ədliyyə Nazirliyinin Penitensiyar Xidmətinin mühafizə alayının əməkdaşı Asəf Abdullayevin övladlarıdır. İran İslam Respublikasının Azərbaycandakı səfiri Seyid Abbas Musəvi, İsrailin ölkəmizdəki səfiri George Dickin Twitter akkauntundakı tweetinə ultimatum formasında cavab verib. Musəvinin cavab tweeti belədir. Bu işbaz oğlanın nəzərinə, sevimli Təbrizimiz İranın qürurlu tarixində ilklərin torpağı kimi tanınır. Görünən budur ki, birinci qəddar siyanisti də Təbrizin şərəfli sakinləri torpağa göməcəklər. Qırmızı cizgilərimizi heç zaman keçməyin. Xatırladıq ki, İsrailin Azərbaycandakı səfiri George Dick Twitterdakı akkauntunda Təbrizdə Azərbaycan tarixi və mədəniyyətini öyrənməsi ilə bağlı paylaşım edib. Bu yaxınlarda mənə hədiyyə edilən bu möhtəşəm kitabdan Təbrizdə Azərbaycanın tarixi və mədəniyyəti haqqında çox şey öyrənirəm. Bəs siz bu günlərdə nə oxuyursunuz? George Dick yazıb. İsrail səfirinin bu tweeti sosial şəbəkələrdə maraqla qarşılanıb. Ona şərh yazanlar George Dickin İranın ali rəhbəri Əli Xəmeyninin dünənki paylaşımına eyham vurublar. Xatırladaq ki, Zəngilanı böyük qayıdışın reallaşdığı bir vaxtda Azərbaycanın sevincini həzmədə bilməyən İranın ali rəhbəri Əli Xəmeyni isə Twitterdə belə paylaşım etmişdi. Biz Qarabağın Azərbaycana qaytarılmasına sevinirik. Təbii ki, bu işdə İran-Ermənistan sərhədini bağlamaq siyasəti olarsa, İslam Respublikası buna qarşı çıxacaq. Çünki bu sərhəd min illik rabitə yoludur.